Samuqda vətəndaşlar xoşbəxt yaşayır, problemlər yoxdur. Mövzunun başlığı bəlkə də sizin üçün inandırıcı gəlmir. Amma reallıq ondan ibarətdir ki, Samuqa yeni təyin olunan icra başçısı vətəndaşları xoşbəxt etməyə bacarır. Sual verə bilərsiniz ki, niyə bu qənaətə gəlmişsiniz? Səbəb odur ki, daim sosial problemləri işıqlandıran bir kanala artıq yeni başçının gəlişindən sonra heç bir şikayət daxil olmur. Biz də bu qənaətə gəldik ki, yeni icra başçısı sələfindən fərqli olaraq samuqluları razı salmağı və ya susturmağı bacarıb. Haşiyə çıxaraq qeyd edim ki, hər kəsə məlum olduğu kimi ölkəmizdə sosial-iqtisadi inkişaf layihələri icra olunur. Bölgələrdə infrastrukturun inkişafına, regionların çiçəklənməsinə yönələn işlər həyata keçirilir. Təbii ki, bu da ölkə rəhbərliyinin daxili siyasətinin məntiqi nəticəsidir. Diqqətimizi çəkən məqam ondan ibarətdir ki, Samuqla bağlı kanalımıza daima video müraciətlər göndərilirdi. Sosial problemlərlə bağlı məsələlər önə çəkilirdi və biz bunu da normal qarşılayırdıq. Çünki vətəndaşların yaşadığı bir rayonda təbii ki, sosial problemlərin olması məqsədə müvafiqdir. Çünki əgər cəmiyyətdə insan varsa, orada problemin də olması normaldır. Yəni, problemsiz cəmiyyət yoxdur. İnsan varsa, orada problem də var. İşin maraqlı tərəfi odur ki, artıq bir möcüzə baş verib. Möcüzə odur ki, Samuqa yeni gələn başçı Firdovs Əliyev insanları xoşbəxt etməyi bacarıb. Samuqda problem yoxdur. Necə deyərlər, Samuqda lal küləklər əsir və ya fırtına öncəsi səssizliyi hökm sürür. Əslində, bu sevindirici haldır. Demək olar ki, Samuqda sosial problemlər yox dərəcəsindədir və ya elə görünür. Bunu onunla izah edə bilərik ki, Samuqa gələn yeni başçı problemləri kökündən həll edib deyəsən. Çünki tək kanalımızda deyil, digər sosial şəbəkələrdə də Samuqla bağlı negativ xəbərlərə rast gəlmirik. Bu da onu deməyə əsas verir ki, icra başçısı Firdovs Əliyev tam qüsursuz işləyir. Yəni, Firdovs Əliyevin icra başçısı təyin olunması və rayonda sosial problemlərə yönəlik video və xəbərlərin paylaşılmaması bir daha onu göstərir ki, bu təyinatdan sonra samuqlular çox xoşbəxtdir. Arzu edirik ki, digər rayonların da icra başçıları Firdovs Əliyevin tutduğu yolu özlərinə nümunə götürüb öz sakinlərini xoşbəxt etsinlər.